Fevralın 6-sında İqtisadiyyat Nazirliyinin dəstəyi, Nazirliyin İqtisadi İslahatlar, Elmi Tədqiqat İnstitutu, Sumqayıt Kimya Sənaye Parkı MMC və Sokar Polymer MMC'nin birgə təşkilatçılığı ilə sənayədə yerli xam malla əsaslanmaqla İdxalı əvəz edən istehsalın genişlənməsi mövzusunda konferans keçirilib. Azərbaycan Respublikasında ağır sənaye və maşın qayırmanın inkişafına dair strateji yol xəritəsində müəyyən edilmiş tədbirlərin icrasına həsr olunan konferansda mütəxəssislər, sahibkarlar, elmi tədqiqat institutlarının və universitetlərin nümayəndələri iştirak edib. İqtisadiyyat Nazirinin müavini Niyazi Səfərov dövlət başçısının rəhbərliyi ilə sənayenin modernləşməsi, qeyri-neft sənayesinin şaxələndirilməsi ilə bağlı sistemli tədbirlərin həyata keçirildiyini və bu sahədə proqram xarakterli sənədlərin qəbul olunduğunu, Azərbaycan Respublikasında sənayenin inkişafına dair 2015-2020-ci illər üçün dövlət proqramının uğurla icra edildiyini vurğulayıb. Bildirilib ki, son illərdə müasir texnologiyalara əsaslanan sənaye müəssisələri fəaliyyətə başlayıb və ixrac potensialı yüksəlib. Nazir müavini Azərbaycanda ağır sənaye və maşın qayırmanın inkişafına dair strateji yol xəritəsində müəyyən edilmiş hədəflər üzrə 2017-ci ilə görülmüş işlər, eləcə də 2018-ci ildə həyata keçiriləcək tədbirlər barədə məlumat verib. Sənayədə yerli istehsalın dəstəklənməsi məqsədi ilə yerli xammaldan səmərəli istifadə önəmini diqqətə çatdırıb. Sonra konferans öz işini təqdimatların dinlənilməsilə davam etdirib. Sokar Polymerin şöbə müdürü Vüqar Aslanov müəssisənin istehsal edəcəyi məhsulların sahibkarlar tərəfindən xammal kimi istifadə imkanları barədə təqdimatlarla çıxış edib, yeni sahibkarlıq subyektlərinin yaranmasında, iş yerlərinin açılmasında, ixrac potensialının genişlənməsində müəssisənin əhəmiyyətini vurğulayıb. İqtisadi İslahatlar Elmi Tədqiqat İnstitutunun direktoru Vilayət Vəliyev Sokar Polymer MMC ətrafında klasterlərin yaradılması, Bakı Dövlət Universitetinin Fizika Problemləri İnstitutunun aparıcı elmi işçisi Qəzənfər Bayramov elmi tədqiqat, ali təhsil müəssisələri ilə əməkdaşlıq imkanları barədə məruzə ilə çıxış ediblər. Tədbirdə sahibkarların təklifləri müzakirə edilib, sualları cavablandırılıb. Cabir Məmmədov, Ruqiyyə Nəcəfzadə, Orxan Elxanlı, Səs TV.